Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasimil Mustafa Muhammed. Ve ala ehli beytihi tayyibin tahirin el masumin el mukerremin siyum el hucca beqiyetillah fil aradin ruhi ve ervahul alemin liturabi meqdemihil fida ve la'natullah ala a'daihim ecma'in min el ana ila qiyam yevmiddin eûzu billahi min el şeytanir racim rabbi şrah li sadri ve yessir li emri ve hlul ugdeten min lisani yefkahu kavli. Ramazan ayının ahırıncı günlerini yaşıyoruz. Bugün Ramazan ayının 28. günüdür, sabah 29. günüdür. Bunu evvelceden deyim ki, sabah Ramazan bayramı olmasına ihtimal yoxdur. Sabah dəqiq orucluqdur, Ramazan aydı. Kimin nə elan eləməsindən asılı olmayaraq, sabah Ramazan ayının orucu tutulacaq dəqiqdir. Buna şübhə yoxdur, sabah bayram ola bilməz. İnşallah sabah akşam namazından sonra, şam xiftən namazından sonra ayın görsəndiyi bəlli olarsa, cümə günü bayramdır. Ki çox ehtimal elə cümə gününə düşəcək bayram bu il, amma hər halda gecə, sabah gecə, sabah gecə məscidlə əlaqə saxlaya bilərsiniz ki, ayın çıxıb çıxmamasını biləsiniz sabah gecə ərzində. Bu gecə yox, sabahki gecə və sabah yenə də günorta bizim məclisimiz var. Günorta mən bir daha bunu xatırladacağım, indi də hər halda deyirəm, əgər bayram olarsa cümə günü bayram namazı saat 9'da kılınacaq. 9'da, səhər 9'da kılınacaq. İnşallah sabahki məclisdə də mən fitrə zəkatı ilə bağlı məsələləri, bir sıra başqa məsələlərə də qısa işarə eləyirəm. Sabah bizim inşallah son məclisimizdir burada. Borucluq ayında başladığımız məclislərdən son məclisdir. İnşallah vida məclisimizdir sabah. Və danışdığımız sözlərdən də Allah qoysa sabah nəticə alarıq. Və bugün de ümumiyyətlə istəyirəm bu bir ayda, bu bir ayda danışdığımız sözlərin xülasəsini bugün və sabah nəzərinizə çatdıraq. Bu ayda biz nə barədə danışdıq? Hamı bilir ki, biz bu ay ərzində vərə haqqında danışdıq. Vərə nədir? Vərə insanın günahdan qaçmasıdır. Bir var insan günahdan özünü qoruyur, bir var uzaqdan günahı görüb günahdan qaçır. Günahdan qaçma halına vərə halı deyirlər. Və bu ayda ən üstün əməl nə oldu? Peyğəmbərin buyurduğuna əsasən ən üstün əməl bu ayda vərə əməli oldu. Yəni Allahın haramlarından çəkinmək, uzaqlaşmaq oldu. Və bu orucluq möcüzələrindən bu dərsi biz ən azı gələn orucluğa qədər yadda saxlayaq. Yəni böyük çıxmasın bu dərs deyəndə mən heç kəs bunu özünə başqa cür qəbul eləməsin. Hamımız tələbəyik, hamımız şagirdik və ilahi marif öyrənirik və bu marifətdə, bu marifdə, Quran məntiqində ən əsas mühüm məsələlərdən biri təqva və vərədir. Bu bir cümləni yadda saxlayın. Ki bu cümləni bu ay ərzində çox işlətdik. İctinabu səyyiat əvla min iqtisabil həsənat. Günahlardan çəkinmə savab işləri görməkdən daha üstündür. Çalışın bu sözü yadda saxlayın. Çalışın bu ay qutarandan sonra günahdan çəkinmə halından çıxmayasınız. Bunu mən əvvəl özümə deyirəm və hər bir üzə. Bilirsiniz, fikir verirsinizsə Allah xüsusi ibadətlərində bir cür çərçivələr müəyyən edir insan üçün. Bax, məsələn, biz həcdə olanda bunu hacılar yaxşı bilir. Həcdə olanlar bunu bilər. Əyninə insan ehram giyinən kimi istər-istəməz diqqəti cəm olur. Ki, mən filan işləri eləməməliyəm, birdən eləyərəm.
Əslində bu nə üçündür? Bu bizə bu dərsi verir ki, yəni həyatınız boyu, hər gün elə bu halda olun. Ki birdən bunu eləyərəm, günah olar. Yəni, bu ehram cinəndə deyir, Allaha and etmək də olmaz. Başqa vaxtda halal şeylər orada haram olur adama. Güzgüyə baxmaq başqa vaxtda halaldırsa orada haramdır. Ətir vurmaq və s. müxtəlif həccin ehkamlar var. İnsan ki, ehramı əyninə giyinir, o saat bir hal gəlir ki, mən nə badə bir, məsələn, səhv addım atın. Bu nə üçündür həccdə bu şey, bu şeyləri qadağan eləyir? Ona görə ki, bu haləti bizdə yaratsın. Yəni, bu həccdə məhdudlaşmasın. Həcc qutarandan sonra da hər gün, hər an həyat varsa, bu halət sizə hakim olsun. Həmişə ehtiyat halında olasınız ki, mən günaha düşməyim, günah eləməyim. Və Ramazan ayında da belə. Ramazan ayında da bu dərsi verir bizə orucluq. Bunu da yadda saxlayaq ki, günahı tərk eləmək əvvəldə çox çətin məsələdir. Çünki əvvəldə bunun ləzzəti olmur. Bunun ləzzəti olmur. Birinci dəfə mən yalandan burada danışım, deyim, sən günahı tərk elə, harama gözüyüm, görsənə nə ləzzət olur, ləzzət zədə olmur. Bir xeyli müddət ləzzət olmur. Dərhal ləzzətini daddırmır insan Allah. Bizə deyib sadəcə birinci mərhələdə eşidib əməl eləyin, görməmiş əməl eləyin. Allah belə eləmir, bizə aparsın cənnətə, desin, bu sənin yerin, görünə gözəldir, bir dəfə görsük, da rahatlığımız əlimizdən çıxar. Sonra desin, indi get, gəl buranı qazan, belə eləmir. Allah deyir, əvvəl qulaq as, eşid, eşitdiyi əməl elə. Görməmiş, cazibəsi yoxdur el adam üçün. Sadəcə məntiq var ortada, söz var. Dəlil var, bu dəlilə əsaslanaraq başda əməl eləməyə. Mən bu misalı demişəm. Bilirsiniz, bəzi şeylərin haramlığının fəlsəfəsində biz niyə başa düşə bilmirik ki, niyə filan şey haramdır? Ona görə ki, biz bilmirik ki, insan hansı zirvəyə qalxmalıdır. O zirvədə harada qərar tutmalıdır, onu başa düşmürük deyə bəzi şeyin haram olduğunu bizə çatdırmaq çətin olur. Elə bil ki, məsələn, insanlar bir hündür dağa çıxır, birinin də tutaq ki, ayaqqabısının bağı bağlanmayıb, möhkəmdir. O dağa çıxıb qayıdan buna deyir ki, bağı möhkəm bağla. Bu ki, hələ dağın ətəyindədir, başa düşmür bunun nə qədər əhəmiyyəti var ki. Amma yox, yuxarı çıxdıqca görür ki, bu xırda bir şey o zirvədə təhlükəli bir şeydir. Qalsa əgər o zirvədən yıxılmağıma səbəb ola bilər, süqut eləməyimə səbəb ola bilər. Odur ki, biz yolun əvvəlində haramları ola bilər başa düşmürük, niyə bu haramdır, halal işlər, vacib işlərin ləzzətini, cazibəsini o qədər bilmürük. Ona görə də əvvəl-əvvəldə biz başımızı aşağı salıb bir müddət ancaq günahdan çəkinməliyik, bir müddət bununla məşğul olmalıyıq, bu acı mərhələni keçməliyik. Başımızı da qaldırıb mələk zədə axtarmamalıyıq. İnsan var bir gün əməl eləyir, baxır görsün ki, məsələn, mələklər gəlib mənim ziyarətimə ya yox. Dərhal mələk axtarmaq lazımdır. Mələk inşallah gələcək Həzrət Əzrail. Onda hamımız görəcək onu. İnsan o mübarizə zamanında, mübarizə apardığı zamanda o mərhələ nə qədər çəkir, hər ədə bir qədər, bir müddət biz o bağlar ki, bizi bağlayır, onları kəsməklə məşğuluq. O vaxtda ləzzət olmur. İbadətdən o qədər də ləzzət olmur. Mən misal çəkdim, quşun ayaqlarını 100 dənə iplə bağlayasam müxtəlif yerlərə, o heç cür tərpənə bilməz. Gərək o iplər kəsilsin ki, yavaş-yavaş pərvaz eləsin. Biz insanların ruhu da belədir. Bu günahlar bizi bura bağlayan bağlardır. Biz bir müddət onları kəsməklə məşğul oluruq, bu bir qədər uzun çəkir. Və insanın da təkamül o qədər də olmur. Amma kəsib qutarandan sonra elə ki, başladın ucalmağa, pərvaz eləməyə, onda o pərdələr çəkilir. Eşitdikləri görürsən. Deyirsən, mənə demişdilər cənnət var, indi gördüm. Dəyərmiş buna görə bu əməllər eləmək. Mənə deyirdilər, savabın batının nuranıdır, indi gördüm. Mənə deyirdilər, günah qorxunc bir şeydir, indi gördüm. O pərdə arxasını Allah yavaş-yavaş başlayır insanlara göstərməyə. Hara istəyirsən ucalasan, hansı məqama istəyirsənsə ucalasan, Allah yanında əziz olasan, onun yeganə yolu var. Onun yolu günahdan çəkinməkdir. Günahdan çəkinən adamlar Allah yanında əziz insanlardır.
İmam Rıza Aleyhisselam'dan soruştular ki men yekunu etka min, özür istedim, soruştular ki sizden üstün insan var mı yeryüzünde, dünyada? Buyurdu men yekunu etka minni efzel minni. Buyurdu ki yeryüzünde bir tane adam tapılsa ki menden daha təqvalıdır, daha imanlıdır, təqvası menden daha çok olan daha üstündür, daha fəzilətlidir. Yani kim olursa olsun Allah yanında aziz olmanın bir düsturu var, bir yolu var. O da təqvadır. İnna ekremekum indallah etkakum. Ve peygamberler gelip bize, bizde bu xüsusiyyəti tərbiye eləsinler. Peygamberin iki adı var. Peygamberin bir adı Mübəşşirdir. Bir adının adı da nədir? Nəzir. Mübəşşir müjdə verən adama deyərlər. Nəzir qorxudan çəkindirən adama. Peygamber gəlib bizi günahdan çəkindirə. Peygamber gəlib bizi əzabdan çəkindirə. Amma bəzi ürəklərə təsir qoyur, bəzilərinə qoymur. Niyə görə bu Quran ayələri bizim qəlbimizə o qədər təsir qoymur? Ona görə ki, günah mani olur. Günah divar yaradır, o pak kəlmələr bizim ürəyimizə təsir qoya bilmir. İnsanlar var bir yere çatır ki Allah buyurur savaun aleyhim e enzertehum em lem tunzirhum la yu'minun. Onlar son eynidir. Qorxut ya qorxutma. İman getirmeyecekler. Ne kadar azab ayelerinden oxu ruhu titremeyecek. Ruhunda zerre təsir koymayacak. Niye? Çünkü ruh da bədən kimidir. Ruh ölə bilir bəzən. Necə bədən ölsə nə qədər tərpət reaksiya verməyəcək? Vursun da, kəssün da təsir olmayacaq. Ruh da belədir. Ona görə Peyğəmbərə buyurur ki, Quran bunun sundu ki, liyunzira mən kənə hayyən. Quran nazil olub ki, dirləri qorxutsun. Dirlərə təsir qoyur. Və ruhu öldürən nədir? Ruhu öldürən ən əsas zəhər kimi, insan necə zəhər içər, ölər insan ruhunun zəhəri günahlardır. Zəhər günahlardır. Bunlardan insan çəkinsə daha yaxşıdır. Daha yaxşıdır, yox, vacibdir. Ramazan ayı qutarandan sonra özdə şeytan zəncirlənib deyirlər Ramazan ayında. Ramazan ayı çıxanda şeytan zəncirdən azad olur. Gəlir bizim yanımıza yenə. Dostu olmuşuq da Ramazan ayından qabaq. Ondan xeyli çörək kəsmişik, dostluq eləmişik. Gələndə baxır, birinci hədəfi budur ki, orucluğun bizə verdiyi bu nuraniyyəti bizim əlimizdən alsın. Onun məqsədi budur. Hər bir insanın burada oturanlardan, oruç tutan insanların, mən şəxsən şübhə eləmirəm ki, Allah ürəyinə bir nur daxil edib. Bu mümkündür Ramazan ayı gələcədə heç bir təsir olmaya insanda. Bunun ən zəif adama da bir qədər təsir qoyub. İndi şeytan gələcək bu nuru sizin əlinizdən almağa, oğurlamağa. Odur ki Ramazan ayı çıxanda diqqətli olun. Bu diqqətlə yaşayın ki, qoymayın ki sizi günaha salsın. Günahla mübarizə aparın. Namazı da Allah bunun için buyurub ki, kömək eləsin. Her şeyi səfərbər eləyib ki, biz köməkləşək, günahdan qorunaq. Və istəinu bis səbri və səla. Namazdan və orucdan kömək alın. Zikirdir, duadır, her şey yardımcı vasitələr qərar verib ki, tək ki biz hamısından kömək eləşək, bu günahın qabağında diyana bilək. Bu günahların qarşısında diyana bilək. Və bir müddətdən sonra bir il adam günah eləməyə, sonra görə məhərrəm necə keçir onun üçün. Gələn orucduğazan günah eləməyə, görə ki Ramazan ayı necə keçir. Vallahi ki insan başqa bir aləmə daxil olur. O ki olur deyirlər İmam Hüseynin həqiqi əzadarı ki böyük alimlər vardı. Rəhmətli İmam barədə deyirlər Əssəlamu aleykə ya Əbə Abdillah deyəndə gözünün yaşını saxlaya bilmir. Nəyin nəticəsidir? Təqvanın, vərənin nəticəsidir ki, insan hər şeydən mənəvi aləmə, o fəzaya daxil olmaq üçün bu qaranlıq zülməti yarmaq lazımdır.
evvel bu zulmeti yarırsan, sonra o menevi fezaya dahil oldunsa, ondan sonra doğrudan da her şey nura çevrilir senin için. Ancak lezzet görürsen, sıkıntıdan azad olursan, menevi bir lezzet alemine girirsen, yemeğin de lezzet eliyir, içmeğin de lezzet eliyir, dostla ünsiyetin, gezmeğin, eğlenmeğin, namazın, orucun, gece ibadetin, her bir şeyin sana lezzet verir. Hoş olur, yaşamak hoş olur, nefes almak hoş olur insan için. Bu yolun başlangıcıdır. Qalanı ona müqəddimədir. Günahdan çəkinib insan bu yola gəlib çatır ki, bu vəziyyət insanın daxilində yaranır. Mən o gün bir yerdə danışırdım, elə qardaşlarla bir yerdə oturanda bu sözü dedim ki, hədislərdə də var bu məsələ. Yəni, bizə iki şey əsas tövsiyə ediblər. Deyiblər, bacarırsınız, günah eləməyin. Birden de elə söz dərhal peşman olun. İmam Sadiq aleyhisselamdan var ki, mümin o adamdır ki, bu imanın en aşağı dərəcəsidir. İmanın en aşağı səviyyəsi budur. Bundan aşağıdırsa da mümindir. İmanın en aşağı dərəcəsi budur ki, mümin o adamdır ki, pis iş görəndə narahat olur, yaxşı iş görəndə sevinir. Pis iş görəndə narahat olmağın mənası bilirsiniz nədir? Mənası budur ki, yəni mən yaxşı olmaq istəyirəm. Yaxşı olmaq istəyirəm. Bizdən tələb olunan budur ki, biz istəyək ki, yaxşı olaq. Birdən ömrümüz çatmasa ölsək, Allah bizi yaxşı insan kimi qəbul edəcək. Əsas budur ki, yolda olasan, yolda olasan, irəli gedəsən. Birdən də büdürəyəndə peşman olasan, narahat olasan. Qabağa getməkdir əsas. Məqsəd əsas budur. Kimlər nə izzət tapıbsa, bunun nəticəsində tapıb. Həzrəti Yusuf aleyhisselamdan danışırlar bu günlərdə, filmində göstərirlər, insanlar baxır, şükür Allah ki, bu telemekanda bir neçə dini veriliş varsa, təkdik ondan biri də Həzrəti Yusuf'un filmidir və bütün də, biz səhər çəkilişdəydik, orada danışdılar ki, bütün göstəricilərə görə Həzrəti Yusuf'un filmi reytingdə bütün verilişləri üstələyib. Bu, xalqın, millətin mənəvi dəyərləri olan verdiği önəmin, əhəmiyyətin göstəricisidir. Yəni, maraqla insanlar bu filmə baxır və bu, Quran qissəsinə əsaslanan bir, Quran hekayələrinə əsaslanan bir məsələdir ki, Quran onu Əhsənül Qəsəs adlandırır. Deyir, qissələrin ən gözəli Yusufin qissəsidir. Doğrudan da çox dərslər var Həzrəti Yusufin həyatında, o surədə çox öyrənməli şeylər var, çox şirin mətləblər var. Onlardan ən başlıcası budur ki, Həzrəti Yusuf bir an ömründə bir an həlledici an idi. O həlledici anda ki, Züleyha ona həmlə eləyir, həmlə eləyəndə də bütün üstünə pərdə çəkir, Həzrəti Yusuf deyir ki, sənin bütün pərdə ilə örtülür. Bəs mənim Allahım aləmlərin Rəbbidir. Hara getsəm, o mənə baxır. Mən onunla hara qaçım. Allahın huzurunu o çətin məqamda Yusuf üzərində hiss eləyir, olur Yusuf. O əzəməti Allah ona verir. Allah o əzəməti verir ona. Bir qul pulla alınıb satılan qul gəlir Misrin əzizi olur. Bu dünyadakı məqamı, ahirətdə də ki, görün Quranda Allah Yusuf peyğəmbərin nə qədər tərifləyib. Hər peyğəmbər adına surə yoxdur. Allah Quranın bir surəsini Həzrəti Yusufin adına qoyub. Yusuf surəsidir. Bu, Yusufin aldığı qiymətdir. Bu, böyük dərslərdir bizim üçün. Nəyin nəticəsidir? Yusuf günahla qarşılaşanda günaha yox dedi. Burada oturan her bir insan için bu yol açıqdır. Her bir insan için. Her bir insan için bu yol açıqdır. O imtihan məqamında bir dənə üzüyü çevirəsən günahdan, bir dəfə, iki dəfə, əvvəli çətindir, ondan sonra görürsən ki, nə böyük bir izzətə, şərəfə insan nail olur, insan çatır. İnsanın ölümü istəyirsənsə rahatlığının başlanğıcı olsun, insan günahdan çəkinsin. İmam Baqir aleyhisselam buyurur ki, and olsun Allah'a and içir. Buyurur, and olsun Allah'a ki, mümin ruhu bədənindən çıxan kimi
Kovser sahibinin elinden Kovser suyu içer. El aleyhisselam şəxsən Kovser içir der ona ve ruhu qəlbi aram olar. And içir Allah'a. Ne kadar elə insanlardan, alimlerden misallar seçmişik. Biri deyirdi ki, başının üstündeydi. Birden gördü ki, xoş bir ətir gəlir. Bizə baxdı, dedi ki, sakit Diyanun ağa gəlib ziyarətimə. Da bilmədi hansı ağanı deyir. O ətiri biz hiss elədik, amma görmədik. Dedi, sakit Diyanun ağa gəlib. Elə o halda biz diyanmışdıq, gördük ki, təbəssüm elədi və ruhu bədənindən ayrıldı, canı bədənindən çıxdı. Bu neyin nəticəsidir? İnsanın günahlardan uzaqlaşmasının, günahdan çəkinməsinin nəticəsidir. İstəyirsənsə ölümün rahatlığın başlanğıcı olsun, günah eləmə. İstəyirsən Allah səndən razı olsun. Biz bəzi duaları o qədər eləyirik ki, qiymətdən düşür. Tez-tez Allah razı olsun, Allah razı olsun. Amma başa düşsək nə böyük duadır, onu söz gəlişi demərik biz. Bir adamdan Allah razı oldusa, da İşi həll oldun. Ən xoşbəxt adamdır. Ən xoşbəxt. Ən xoşbəxt insan o insandır ki, Allah ondan razıdır. Təsəvvür edin ki, burada oturduğunuz yerdə Allah bir mələk göndərə, deyir ki, Allah sənə salam göndərir və deyir, səndən razıyam. Ən böyük saadətdir insan üçün. Hədisdə var, üç cənnətdə üç neymət var, cənnətin özündən üstündür. Cənnətin üç neyməti var, cənnətin özündən üstündür. Biri budur ki, cənnət əhlinin hamısı bilir ki, Allah onlardan razıdır. Və bu his ki var, Allah məndən razıdır. Ondan bir böyük həzz alırlar ki, heç bir cənnət neyməti ilə müqayisə olunmaz. Cənnətin özündən üstündür. İkinci, budur ki, Peyğəmbər və Əhl-i Beytə qonşudurlar. Biz ya Hüseyn eşidəndə İmam Hüseynin adını, Əli Aleyhisselamın adını, Xanım Fatıma-i Zəhranın adını, onlardan da əvvəl Peyğəmbərin adını eşidəndə ürəyimiz titriyib. Adi halda biz bunların adını çəkə bilməmişik. İndi cənnətdə biz bunlarla qonşu olaruq, inşallah, qonşu olacaq. O qonşu olmaq ləzzəti cənnətin özündən üstündür. Və biri də budur ki, əbədi qalmaq. Cənnətə daxil olmamışdan qabaq, mələklər belə deyər, fədxuluha xalidin. Daxil olun, əbədi qalmaq üçün. Daxil olun, əbədi qalmaq üçün. Yəni, bu elə bir yerdir ki, də buradan çıxmaq yoxdur. Dünyada narahat idiniz ki, ölüm var, xəstəlik var, bunların hamısından amandasınız. Deyirlər, cənnətə girən insanlar birinci söz ki, deyəcəklər, Quranda var, deyirlər, deyəndə Quran ayəsidir. Cənnəti görəndə deyəcəklər, Elhamdülillahilləzi əzhəbə annəl həzən. Şükür olsun o Allaha ki, hüzünü, qəm, qüssəni ürəyimizdən çıxartdı. Da qüssə bizə qayıtmayacaq. Nə qədər qəm, qüssə ürəklərdə var, nə qədər kədər ürəklərdə var. Cənnəti görən kimi deyəcəklər, şükür olsun o Allaha ki, qəmi qüssəni ürəyimizdən çıxartdı. Qüssə bir dəfəli tərk eləyəcək bizi. Qüssə ilə, qəmlə əbədilik ayrılacaq inşallah, Allah qismət eləsə. Bunların hamısı nəyin nəticəsidir? Bunların hamısı günahdan çəkinməyin nəticəsidir. Yasin surəsində oxuyursunuz, Həbib Nəccar barədə. Gözəl ayələrdir. Qilə duxulil cənnə. Peyğəmbərləri müdafiə yolunda canından keçir. Deyirlər, Quran buyurur, qilə duxulil cənnə. Ona deyildi, daxil ol cənnətə. Elə ki, bərzəx cənnətinə ayağını qoydu. Birinci söz ki, deyir, qal, ya leytə qovmi yələmun. Kəş qövmüm bilərdi ki, mənə nələr verdi Allah. Qalə. Ya leytə qovmi ya'lamun bima ghafarali rabbi və cəaləni minəl mukramin. Necə Allah məni bağışladı və necə məni əziz insanlardan elədi. O qədər gözəl mənzərədir ki, deyirlər möminlər ayaq qoyan kimi deyir, kəş qaytarardılar, bizi oradakılara başa salardı. Bizlə sinsinə namaz qılan möminlərə başa salardı. Hamısında bu istək yaranır ki, kəş buranı gəlib görərdilər, ondan sonra günaha tərəf heç baxmazdılar. O qədər gözəl mənzərəsi var. Və ən əsası, sözümü istəyirəm, bununla tamamlayam.
İnsan bir yere çatır ki, Allah onun barəsində danışır, nimetlerin sayır cennetdə, sonra buyurur ki, selamun qavlən min Rabbir Rahim. Rəhim Allah'ın ona salamı olacaq cennetdə. Yəni, Allah ondan vasitəsiz danışacaq. Vasitəsiz danışacaq. Mümin ki cennetə daxil oldu, mələklər gələr, hədislər də var. Kur'an'da da ayet var. Deyirlər, selamun aleykum bima səbərtum. Sizə salam olsun. Nə üçün? Çünki siz səbr elədiniz. Dünyada dözdünüz. Nəyə dözdünüz? Günah hücumu qabağında səbr elədiniz. Və indi o səbrə görə sizə salam olsun. Sonra deyər, ni'mə uqbəddar. Nə gözəl mənzillərdə sizsiz. Bunlar hamısı gözəl sözlərdir. Allah vəsf eləyir öz cənnətini öz kitabında. Ni'mə uqbəddar. Bunu Allah buyurur. Bir şey ki Allah diye ne güzel yerdi. Allah tərifliyə gör doğrudan da ne güzel yerdi. Ni'mə uqbəddar. Ondan sonra deyir, əsas məqam bundadır ki, məktub gələr. Mələklər namə gətirər. Cənnətə daxil olan möminə açar. Bismillahirrahmanirrahim. Minəl həyyil qayyumil ləzi la yəmut. İləl həyyil qayyumil ləzi la yəmud. Əbədi olan Allahdan, əbədi olan bəndəsinə. Gör insan hara çatır ki, Allah əbədidir, bu da əbədiyyət qazanır. Ondan sonra belə yazılar, İzə qultu li şeyin kun fəyəkun, fəqəd cəaltukə əl yəvmə kəzalik. Mən nə ol desəydim olur, Allah deyir. Nə istəsəm olur, bugündən səni də özüm kimi elədim. Gör, hara gedib çıxır insan ki, Allah buyurur, bugündən sən də oldun mənim kimi, nəyə ol desən olacaq. Bir şey kifayətdir ki, sənin xatirəndən keçsin, sən onu arzulayasan, o sənin üçün hazır olacaq. Bu qüdrəti Allah insana cənnətdə verəcək. Cənnətdən danışır, danışır və sonra nə buyurur? Ləhum fiha fakihətun və ləhum mə yəddəun. Cənnətdə hər şey var, ürək istədiyi bütün neymətlər var. Salamun qavlən min Rabbir Rahim. Rəbbindən salam var. Cənnət neymətini sayır, sonra belə deyir. Vəmtazul yəvm eyyuhəl mücrimun. Ay günahkarlar, siz çəkilin bir tərəfə. Yəni bu sizə aiddir. Qiyamətdə hamı toplaşacaq. Cənnəti verəndən sonra deyəcəklər. Vəmtazul yəvm eyyuhəl mücrimun. Çəkilin. Günahkarlar bir tərəfə, siz günah səbəbindən bu neymətə çata bilmədiniz. Bu ayələrdən bəlli olur ki, insanın o neymətlərə çatmasının əsas yolu təqvadır və o neymətlərdən məhrum olmasının əsas səbəbi nədir? O da insanın günah eləməsidir. Bu, axır saatlarda, axır orucluğun anlarında sizdən xahiş edirəm ki, dua eləyəndə bir neçə hacətimiz var, onları da dua eləyəsiniz. Bu ay, ay bizdən ayrıldıqca daha çox qəlbimizin diqqəti Allaha yönəlsin. Axır dəqiqəsinə zən deyin ki, ilahi indiyəcən birdən bağışlamamsansa, hələ saatlar var qabaqda. Biz böyük bir sərmayə bizim əlimizdən çıxmaqdadır. Mən sabah Allah ömür versə işarə eləyəcəm İmam Səccadın vida duasına. İmam Səccad necə bu aydan ayrılır? İmam Səccad necə müraciət eləyir? İmam Səccadın elə nalələri olub bu axır gecələrdə ki, deyirlər ki, ananın cavan oğlu ölər necə kədərli olar, necə nalə çəkərsə, İmam Səccad bu günləri orucluqdan belə ayrılırdı. Mübarək Ramazan ayından belə ayrılırdı. Çünki çox böyük, dəyərli neymətdir Ramazan ayı ki, yavaş-yavaş, anba-an azalır, əlimizdən çıxır bizim. Və əziz saatlarıdır, qiymətli saatlarıdır. Azaldıqca qiyməti də çoxalır və dualar daha tez qəbul olunur. Odur ki, Allahdan acizana xahiş edin ki, ilahi, ümidim var ki, indiyəcən bağışlamısan, qədir gecəsində bağışlamısan, birdən də indiyəcən günahkaramsa, günah yükü çiynimdən götürülməyibsə, xahiş edirəm ki, mənə kömək elə ki, mən bu aydan günahsız çıxım. Necə ki,
Uşaq anadan olar günahsız. Hədislərdə var, möminlər bu aydan belə ayrılar. Amma Peyğəmbər buyurub ki, ən bədbəxt adam o adamdır ki, Ramazan ayı gələ gedə o bağışlanmaya. Allah eləməsin ki, biz o bədbəxtlərdən olmayaq ki, bu ay gəlsin, bizi tərk eləsin, biz bağışlanmayaq. Allah bizi Ramazan ayının bağışlananlarından qərar versin inşallah. Allahümme inna nəsəlükə və nəd'uk bismikəl azimil əzəm el-əzzil əcəllil əkrəm وبال حسين يا الله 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 إله ellerimizi naumid qaytarma. Amin. Amin diyen dilleri lal öldürme. Amin. Bağışlamamış bizi bu dünyadan aparma. Amin. Oruçluğu bize